Ermənistan silahlı qüvvələrinin növbəti təxribatı, Azərbaycan sərhədini atəşə tutması İrəvanın bütün Cənubi Qafqazda sabitliyi pozmağa yönəlmiş siyasətinin davamıdır. Bu sözləri Rusiyalı hərbi ekspert Yevgeniy Mikhaylov Bakuta veya Ermənistan silahlı qüvvələrinin 15 iyun səhər saatlarında Laçın sərhəd buraxılış məntəqəsini avtomat silahlardan atəşə tutmasını şərh edərkən bildirib. O qeyd edib ki, Ermənistanın baş naziri Nikol Paşinyanın Azərbaycanla sülh müqaviləsini imzalamağa hazır olduğunu bəyan etməsi ve Qarabağı bütövlükdə Azərbaycan ərazisi olarak kabul etdiklerini demesi sadece gözden perde asmağa hesablanır. Ну, Азербайджану нужно действительно включать мощные рычаги дипломатии. Azərbaycan Ermənistanın törətdiyi növbəti cinayətlərindən sonra güclü diplomatiyaya əl atmalı və bilməlidir ki, Ermənistanın qarşısına şərtlər qoymağın vaxtı çatıb. Nəzərə almaq lazımdır ki, Ermənistan hazırda ordusunu silahlandırmağa hazırlaşır və Rusiya sərhədi yaxınlığında növbəti münaqişəni alovlandırmaq niyyətində olan qərb dövlətləri ilə sıx təmasdadır. Bu nə Azərbaycana, nə də rəsmi Moskvaya sərfəlidir. Belə davam edərsə, vəziyyət daha da pisləşəcək. Azərbaycan Rusiya tərəfi ilə məsləhətləşməli və cavab verməlidir. Artıq açıq aydın görünür ki, Ermənistan hakimiyyəti vaxt uzadır. Çünki sülh müqaviləsini imzalamağa hazır deyil. Yalnız yalan vədlər verir. Azərbaycan da öz növbəsində münaqişənin həlli üçün daha sərt tədbirlər görməlidir. Çünki onlar revanşa hazırlaşırlar. Время и не готова подписывать мирный договор. Будут одни обещания. Она будет готовиться к реваншу. Digər rusiyalı politolog Tatiana Polaskova isə bildirib ki, Ermənistan bu kimi təxribatlara əl atsa da, növbəti dəfə Azərbaycanla müharibə etməyə cəsarət etməz. Çünki buna gücünün çatmayacağını çox yaxşı bilir. Ermənistan Azərbaycanla geniş miqyaslı müharibədə maraqlı deyil. Çünki uduzacağını yaxşı bilir. Bu, hər kəs aydındır. Düşünürəm ki, Azərbaycan artıq Ermənistana sözü keçəcək daha fəal beynəlxalq təşkilatları məsələyə cəlb etməlidir. Baş verənlərə baxanda belə bir sual yaranır. Hadisə baş verən zaman Qarabağda müvəqqəti yerləşdirilən Rusiya sülh məramları nə edirdilər və ümumiyyətlə nə işlə məşğuldular? Məndə belə bir təəssürat yaranıb ki, onlar orada heç bir iş görmürlər. Onu da qeyd edim ki, Ermənistan Azərbaycanla sülh müqaviləsini imzalamaq istəmir. Ermənilər postsovet məkanında daha ciddi münaqişələrin yaranmasını gözləyirlər. Əgər Ermənistan qonşu ölkələrlə dost münasibətləri qurmasa, nəticədə bu ölkə heç nəsiz qalacaq. Armenskaya nasiya может остаться и без государства, и без территории.